Aleyküm selam. Dostlar böyle bir şey. Kişi öz yoldaşına demeden ikinci bir kadına kəbin kəsilə bilər, yoxsa olmaz halı olmalıdır. Kadının halı almalı deyil onda. Bəs kadın razı olmasa nə için? Ümumiyyətlə yadda saxlayın ki, evlənmək kişinin haqqıdır. Yəni Allah subhanahu taala Quran-Kərimdə kişiyə 2, 3, 4 zövcə almağa izin verib, icazə verib. Ve ne Kur'an'da ne sünnede ümumiyyətlə kişi evlenme istediği zaman yani ikinci aile qurmaq istediği zaman birinciden halallıq almalıdır məsələsi yoxdur. Hatta bu etiraz Ayşe radiyallahu anhənin dövründe etiraz olanda bəzi qadınlar etiraz edir ki mən qoymaram, mən istəmərəm, mən icazə vermərəm vesaire. Ayşe radiyallahu anhə dedi ki Subhanallah dedi, Subhanallah Allah ve Resulü izin verəndən sonra hansı bir qadının ixtiyar sahibidir ki, Allah'ın bu əmrinə qarşı çıxsın. Yəni, söz Allah'ın və Rasulunundur. Amma evlənmək ixtiyarı isə kişinin ixtiyarındadır. Əgər kişi öz ailəsini maddi və mənəvi təmin edirsə, yəni onların boğazından kəsib kiməsə yedizdirmirsə, onların haqqına girmirsə, uşağına, yoldaşına, övladlarına baxırsa, və onların təminatını Allah'ın izniyle təmin edirsə, çətinliklərini aradan qaldırırsa ve həmçinin de kişi istəyir ki, ikinci bir qadınla da evlənsin, bir dul müsəlman bir qadın alsın, ona da himayədarlıq eləsin, onun da uşaqlarına baxsın, ona köməkli eləsin, ola da bilər ki, o dul qadın uşaqları yetim olsun ve yetimə himayədarlıq hamı bilir ki, nə boyda savabdır. Bu baxımdan əgər kişi bu cür evlənmək istəyirsə, yəni heç bir halda qadın ona etiraz eləməli deyil. Qadın ona etiraz eləməli deyil. Və qadınlar bir şeyi nəzərdə saxlasınlar ki, yəni kişi bilir ki, evlənmək onun haqqındır. Onun haqqıdır. Və əgər qadınlar kişiyə evlənməyinə qarşı çıxanda, yəni kişilər aqressivləşirlər. Və kişilər birinci yoldaşını, belə deyim də, ona qarşı nifrəti yaranır. Artıq qəlbində ona qarşı olan sevgisi tədricən itir. Yəni səbəb nədir buna? Səbəb o ki, kişinin bu istəyinə qarşı çıxmağa. Yəni o kişi axı haram iş görmür axı. Yəni gedib zina eləmir, barlara getmir, nə bilim, xuliqanlıq avrasıq eləmir, siqaret çəkmir, nəşə çəkmir, araq içmir. Yəni bu kişi halal ailə sahibi olmaq istəyir. Yəni bir ailəsi var və istəyirsə ki, əlhəmdülillah ikinci də ailə alsın. Hətta bəzi hallarda düzdür, qadınlar belə bir misal var qadınlar deyir ki, əşi kişilər onsa bizi başa düşmür ki, vallahi sizə bir sözümüz qadınlar da kişilər yaxşı başa düşmür. Niyə görə? Çünki qadın ayrı məxluqdur və kişi də ayrı məxluqdur. Yəni kişi öz qadınına qəlbindən keçən hər şeyi deyə bilmir. Necə ki qadın hər şeyi deyə bilmir. Yəni bəzi hallarda məsəl üçün görürsən ki, məsəl üçün kişidir, ehtiraslı kişidir, yəni yaxınlıq istəyir və gəlir evdə görəndə ki, qadın aylıq xəstəliyidir və yaxud da ki, qadın ümumiyyətlə yataq xəstəsidir, ağrıyır, canı yoxdur və s. Yəni kişi bəlkə də ürək eləyib ondan nəsə istəmir. Amma ola bilər ki, məsəl üçün kişi evə istəkli gəlmişdi. Yəni yaxınlıq istəyirdi və yaxud da ki, ehtiraslı gəlmişdi. Ola bilər məsələn çöldə bayırda açıq saçıq nəsə görüb və zinadan qorxub gəlib evdə ki, yoldaşının yaxınlığı eləsin. Və yoldaşın da bu halda görəndə o da onun ehtiras üst-üstə yığılır, yığılır və o başqa bir günaha da düşüb beynindən keçirir və s. Yəni bu halda qadınlar da kişilər düzgün başa düşməlidir. Çünki qadınlar əsasən evin içində olurlar, amma kişilər çöldə, bayırda, işdə, gücdə. Yəni nə problem var ki, əgər kişi yəni hansısa bir dul bacı alsın. Nə olar ki, burada nə problem var ki? Yəni bax sizə bir dənə misal deyim ki, baxırsan görürsən ki, bir dul bacıdır, əxlaqlı, ərkanlı, namuslu, qeyrətli, iffətli. Məsəl üçün deyək ki, misal üçün deyək ki, sizinlə rəfiqəlik eləyir və siz də ailəlisiniz. Və siz də hər dəfə evə gələndə, yəni yoldaşınız evə gələndə o rəfiqənizi tərifləyirsiniz. Maşallah imanlı bacıdır, əxlaqlı bacıdır, iffətli bacıdır və s. Amma duldur ya. Yəni onun iffətindən, namusundan, qeyrətindən danışırsınız. Başı aşağı olmağından, yəni gözü tox olmağından, qəlbi imanlı olmağından danışırsınız. O qədər zövcəsini, yəni onu tərifləyirsiniz. Axırda kişi fikirləşir, deyir ki, Subhanallah, belə bir imanlı qadınsa, özü yoldaşımla da rəfiqədir. Qoy alım elə, həm də iki bacı olsunlar, bir-birinə kömək eləsinlər. Və günlərin bir günü kişi bu xəyalını gerçəkləşdirmək istəyəndə
Yoldaşına deyir ki, ay zövcəm, ay əzizim, ay gözümün işığı, ay gözümün qarası, ay gözümün bəbəyi əzizim. Bəs belə bir fikrin var. Sən hər gün təriflədiyin o bacı var ha, əxlaqlı, iffətli. Bəlkə bacı ilə danışasan, mən onunla ailə sahibi olum, mən ona himayəmə götürüm. Aa, yox, oy, sən onu tanımırsan, bilmirsən nə ifritə qadındır. Aa, bilmirsən nə alçaqdır, ailə dağdandır, ay belədir, nə imana özün elə göstərir, ay belə, ay hiyləgərdir, filandır, besməkandır. O qədər pis deyirlər ki, onu, axırda həmən kişi qadir deyir ki, bəs nə oldu? Dünənə qədər imanlı idi, iffətli, təqvalı idi. Bax, belə şeylər olur. Yəni, belə şeylər. Bax, indi siz təsəvvür edin ki, hamımızın ətrafınızda bir bildiyiniz bir rəfiqələriniz var. O rəfiqələrin içində hamısı evli deyil. Və onların içində evsiz, yəni əri ölən də var, boşanmışı da var və digər halı olanlar da var. Yəni, o qadınların da ərə getməyə ehtiyacı var. Əgər biz bu gün, yəni o qadınların ərə getməyinə maneə törədiriksə, sonra da günün bir günü o qadını zinada ittiham eləyəcək. Niyə görə? O da qadındır axı, onun da tələbatı var axı. Yəni, təbii ki, onu gelib cahil alan deyil. Çünki cahil alar onu, alar 2-3 aya boş yer eləyər. Amma bir namusu, müsəlman bir bacıdır, iffətli bir bacıdır. Onu qardaş alsa Allahın izni ilə, həm sizə rəfiqə olar, həm də himayədarlıq eləyir ona. Həm də bilərsiniz ki, tək deyilsiniz, yəni sizin köməyiniz var, birbirinizə yardım eləyəcəksiniz. Həm də bir dul bacı, yəni ərə getmiş olur. Yəni burada nə pis şey var ki? Ona görə, əziz bacılar, bax siz deyirsiniz ki, əgər qadın halallıq vermirsə, yəni, nə var ki orada qadın halallıq verməsində? Bax orada nə var ki? Məsələn, biz bəzi halda eşidirik ki, məsələn, qadın deyir ki, yo, mən yoldaşım o qədər sevirəm, mən onu bölüşənmərəm, belə elə, yo, o birini alsa, mən boşanaram ondan zat, belə elə. Ya, bə, siz nə tər sevirdiniz ki, onu dərhal sırazı boşanırsınız, yəni evlənmək adı eşidən kimi boşanırsınız. Bəs sizin o dediyiniz sevgi, ondan ötürü ölürdünüz, onsuz qala bilmirdiniz, o sizin həyatınız idi, həyatınızın qərənfili idi, qızıl gülü idi, bülbülü idi, bağbanı idi, bə, nə oldu? O ikinci ailə qurmaq istəyən zaman siz onunla ayrılmağınız, boşanmaq istəməniz bu nə deməkdir? Yəni o sevgi dərhal öldü. Yox, bunun cavabı budur ki, Allah subhanahu taala bir qadının qəlbinə bir kişi salır. Amma bir kişinin qəlbində isə 4 dənə qadın ola bilər. Bax, bunun açıqlaması budur. Yəni kişi onu normal qəbul eləyə bilir, 2-3 zövcəsi olması və kişi 2-3 qadınla sevə bilər. Amma qadına isə bir dənə kişidir. Amma siz əgər yoldaşına qarşı sevginizdə həqiqətən haqlı iddialısınızsa, o evlənmək istəyən zaman dərhal, yox, boşanıram mən, boşanacağam, belə elə. Bəs hanı o sevgi? Sonra isə nifrətlər, ona qarşı, nə bilim, eyiblərin açırsa onu, nələr danışırsa ondan və s. Bəs sevgi, bəs o sizin həyatınız idi, bəs ömrünüz idi, bəs qızıl gül bülbülü idi o. Bax, ona görə deməyin ki, halallıq verməyəm. Çünki burada bu haram iş görmür axı. O sizin haqqınıza girmir axı ki, siz də ona halallıq verməyəsiniz. Bu özünün şəriəti ona verdiyi hüquqlardan istifadə edir. Bəli, siz öz haqlarınızı əgər yoldaşınız sizin haqqınızı ödəməyə başqa bir qadın ailə qurmaq istəyirsə, siz öz haqqınızı onunla tələb eləmək iddialısınız. Ki deyin ki, bizim haqqımızı ödə, sonra get evlən. Amma yox, halallıq vermirəm, mən boşanacağam, mən belə eləyəcəm, belə eləyəcəm. Bax, bu artıq müsəlmansılıq deyil. Bu artıq Allah və Rasulunun tövsiyə elədiyi möminlik deyil. Mömin bu cür olmalı deyil. Ona görə çalışın ki, necə ki deyirsinizsə ki, kişilər bizi başa düşmür. Amma heç olmasa siz çalışın, siz də heç olmasa yəni kişiləri başa düşün.